Avtomobilinizin təkərin istifadə müddətindən xəbəriniz var? Xeyr. Həraz. Ya bucaq birəm ki, qış bir də ki yay mövsümünə qədər təkərlər dəyişirəm. Qışa aylarında yəni şkala var, şkala qızır, şkalana baxıram. Bir şkala etdim, quzu qalxandan sonra sürürük. Hə, düzə bir 10 dəqiqə vaxt çəkilir. Bəli, bəli. 98, 98. 98 yəni töymişəm ki, guyaçi maşının yəni düzgün, yaxşı, rahat işləsin. Mən onu da heç bilməmişəm, sonra da deyən 95 vermişəm. Əri yox idi. Əri yox idi, bəli. Sürücülərin bilmədiyi yaxud yanlış bildiyi bir sıra məqamlar var ki, həm lazımsız xərcləyə səbəb olur, həm də avtomobilə zərər verir. Hər birimiz soyuq havalarda avtomobilin mühərrikini qızdırmaq üçün kifayət qədər çox vaxt və yanacaq sərf edirik. Sən demə yeni nəsl avtomobillərdə buna ehtiyac yoxdurmuş. Əgər sizin avtomobilinizin matoru karburatorla işləmirsə, avtomobilinizi işə salan kimi hərəkət edə bilərsiniz. Götsə ki, Sovet avtomobilləri və yaxud da ki 80-ci illərdən aşağıya buraxılan və ya 90-dan aşağı buraxılan avtomobillərdə karburator sistemlərində onları qızdırmaq qızdırmasan avtomobil mühərriyi hətta hərəkət eləmir. Ona görə onlar karburator sistemində vasitəsiyləndə, amma yeni avtomobillərin hamısı siləmə üsulu iləndir. Ona görə də avtomobilə o dərəcədə ziyanında yoxdur. Bir çox sürücü elə düşünür ki, avtomobilə yüksək oktanlı benzin töksə, avtomobilin mühərriki daha yaxşı işləyər və həmin benzinlə daha çox yol qət edə bilər. Amma əslində belə deyil. Avtomobil zavotdan çıxdığı zaman ona hansı benzinin tökülməsi məsləhət görülübsə, sona qədər sürücü gərək həmin benzindən istifadə etsin. Hal-hazırda götürək bax 2013-cü ilin S-klasıdır. Bax bunun bir dənə baxaq. Hər bir avtomobildə hər bir Halda bir yerdə qeyd ol. Bu avtomobil görsən 2013-cü ilin olsa da, Alman istehsalı olan avtomobil 95 benzin məsləhət görülür ki, premium məsləhət görülür ki, hal-hazırda bu mühərri hesablanıbdı. Mühərriin hətta içərisinin e, sizə deyim ki, ərintələrinə qarşı ya karoseriala uğramasın uğur deyə bu maşına premium məsləhət görülüb. Avtomobilin yanacaq çanının qapağında bu yazını görməyənlər isə maşının təlimat kitabçasına baxa bilər və yaxud maşını mütəxəssisə göstərərək avtomobilə hansı markalı benzin tökməli olduğunu öyrənə bilər. Avtomobildə diqqət etməyimizin vacib olduğu bir digər nüans isə şinlərdir. Əgər sizin avtomobilinizin şinlərinin naqışlarının hündürlüyü kifayət qədər olsa belə, bu şinlər sizi təhlükəyə ata bilər. O zaman ki, şinin istifadə müddəti bitmiş olsun. Bu təkərin rezinləri hətta artıq qurumağa başlayır. Bu da özünüz bilirsiniz ki, sürət təkərdə hər bir təkər 180-200 sürətə ölçülür. O, o da ona tap gətirmədiyi üçün partlamaqlar ola bilər. Bu bir avtomobil təkərlərinin üzərində bunların tarixləri var. Əgər təkər alarkən bunlara əsas diqqət yetirmək lazımdır ki, va götürsə ki, bu avtomobildə Bu avtomobil də 2011-ci ilin 30-cu həftəsindədir buraxılıbdı bu. Bu da götürsə indi də 2015-ci il, hələ 4 ildə. Demək olar ki 1 ildə hətta bunu sürmək mümkündür.